Azərbaycanın keçmiş müdafiə naziri Rəhim Qaziyev həbs olunub. O, Tovuz istiqamətində gedən döyüşlər barədə sosial şəbəkələrdə təxribatçı, qızışdırıcı və ordunu gözdən salmağa yönəlmiş məlumat yaymaqda ittiham olunur. Bu barədə Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluq birgə məlumat yayıb. Məlumatda deyilir ki, 2020-ci il iyunun 12-si və 13-ündə sabiq müdafiə naziri Rəhim Qaziyevin Azərbaycan-Ermənistan sərhədində düşmənin təxribatları ilə bağlı döyüş əməliyyatlarının aparıldığı və bu barədə Azərbaycan Respublikası Müdafiə Nazirliyi tərəfindən ictimaiyyətə müntəzəm rəsmi məlumatlar verildiyi bir vaxtda məqsədyönlü şəkildə sosial şəbəkələr vasitəsilə hadisələrin mahiyyəti barədə aşkar surətdə həqiqətə uyğun olmayan xəbərlər yayıb. Azərbaycan Respublikasının müdafiə qabiliyyətini zəiflətməyə yönələn hərəkətlər edərək insanları ixtişaşlara, dövlət hakimiyyətini zorla ələ keçirməyə açıq çağırışlar etməklə təxribat törədilməsinə əsaslı şübhələr müəyyən olunub. Rəhim Qaziyev Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 281-ci dövlət əleyhinə yönələn açıq çağırışlar və 282-ci təxribat maddələri ilə başlanılmış cinayət işi üzrə şübhəli şəxs qismində saxlanılıb. Hazırda isə Dövlət Təhlükəsizliyi Xidmətində başlanılmış cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.